Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Paşinyanı və beynəlxalq aləmi hər dəfə başa salmaq lazımdır ki, Qarabağdakı separatçılar tərk silah və bölgədə Azərbaycan qanunlarının tədbiqi təmin edilməyənə qədər təhlükəsizlik məsələlərinə baxılmayacaq. Bunu politoloq Elxan Şahinoğlu deyib. Ekspert Ermənistanın baş naziri Nikol Paşinyanın sülh müqaviləsi ilə bağlı son açıqlamasına diqqət çəkib. Ermənistan hökumətinin Bakıya göndərdiyi sülh sazişinin mətnində yenə Qarabağla bağlı bənd varsa, bu dəfə də heç nə alınmayacaq. Paşinyan mətni Bakıya göndərdikdən sonra Münhen Təhlükəsizlik Konferansına gedəcək və orada özünü sülhpərvər kimi göstərməyə çalışacaq. Paşinyanın Münhendə argumenti bu olacaq ki, sülh təkliflərinə Bakıdan cavab gözləyir. Təsadüfü deyil ki, İrəvan mətni keçmiş həmsədir dövlətlərə, Amerika Birləşmiş Ştatlara, Fransa və Rusiyaya da göndərib. Paşinyan beynəlxalq aləmin diqqətini cəlb etmək məqsədilə başqa bir hiləyə də əl atıb. Qarabağın təhlükəsizliyi beynəlxalq təminat altında olmalıdır fikrini yaymağa başlayıblar. Paşinyan və beynəlxalq aləmi hər dəfə başa salmaq lazımdır ki, Qarabağdakı separatçılar tərk silah və bölgədə Azərbaycan qanunlarının tədbiqi təmin etməyənə qədər təhlükəsizlik məsələlərinə baxılmayacaq.